Görmədiklərinizi görəcəksiniz. Tutum saçlarını, ora sürüyüm, bura sürüyüm. Duymadıqlarınızı duyacaqsınız. Haldı Nazilə, heç kim sənin kimi torba tikə bilməz. Nə salam verir, nə əleykə salam verir. Mat-məttəl qalacaqsınız. Mənim içimdə bir niyam var. Sana haram əllər dəymiş. Meydanın yeni gündəmi, meydana bomba kimi gələn söhbət var da. Mən doğulandan anakondayam, udaram sizi. Düzdür bizim gözəllər. Harışda. Ərə utancaq gedər. Harışda. Baş sponsor Best Cow. Sponsor Madeira.